Deməli, Milliyyətçi Gənclər Təşkilatı olaraq hər il olduğu kimi bu ildə 28 may günü İstiqlal abidəsini ziyarət etmək üçün etkinlik yaratmışdıq. Lakin dünənləri 24 may tarixində Bakı Şəhər Baş Polis İdarəsinin şöbə rəisi Fuad Qocayev bizi çağıraraq bildirdi ki, 28 may günü ümumiyyətlə Bakı şəhəri daxilində heç bir aksiya, yürüyüş, tədbir keçirilməsinin qarşısı alınacaq. Heç bir halda buna yol verilməyəcək. Bu barədə bildiriş verildi bizə. Biz də təbii ki, bunu xoş qarşılamadıq. Çünki 28 may Azərbaycan Respublikasının, Azərbaycan Cumhuriyyətinin ən önəmli bayramıdır. Belə deyək, fikirləri o idi ki, həmin vaxtda Azərbaycanda xeyli sayda ingilis turistlər olacaq və ictimai asayişi qorumaqda müəyyən qədər çətinliklər olacaq və bu səbəbdən Bakı şəhər daxilində bu cür tədbirlərin keçirilməsi qəti şəkildə yol verilməzdir. Və təbii olaraq biz də bunu heç xoş qarşılamadıq. 28 may günü Azərbaycan Respublikasının, Azərbaycan Cumhuriyyətinin ən önəmli bayramıdır və düşünürük ki, polis dövlət bu bayram gününü bütün vətəndaşların rahat şəkildə keçirilməsini təmin etməlidir. Qərarımızı hələ verməmişik, bu barədə Ali Şuramız müzakirə aparır 28 may günü tədbirin keçirilməməsi barəsində.